Əməkdar artist Nigar Şabanova ilk evliliyinin uğursuz olmasından gözü qorxaraq evlilik kitabını ömürlüyü bağlayıb. Buna baxmayaraq, o övladlığa uşaq götürərək həyatını depressiyadan qurtara bilib. Hazırda çoxsaylı sevgi etirafları almasına baxmayaraq, Şabanova bu təkliflərə yalnız və yalnız rədd cavabı verir. Həqiqətənmi Nigar Şabanova ailə həyatı qurur? Həyatımın ikinci baharı bir ömürlük olsun. Nigar gələcək həyat yoldaşına ismarış da göndərdi. O artıq mənim evimin ağası olacaq, mənim başımın tacı olacaq. Nigarı depressiyaya salan səbəb nədir? Çox böyük bir depressiyaları yaşayırdım. Nigar Şabanovadan şok açıqlama. Hər kəs görsün ki, Nigar Şabanovanın həyat yoldaşı kimdir? Əməkdar artist Nigar Şabanova Show News kamerası önünə keçib, şəxsi həyatı ilə bağlı bir sıra maraqlı açıqlamalar verdi. İlk ailə həyatı uğursuz olan xanəndə yalnızlıqdan sıxıldığını etiraf etdi. Təklik bəzən çox bezdirir insanı. Çünki sənətim gözəldir, sevənlər çoxdur, sənətimi sevənlər çoxdur, xanımlığımı sevənlər çoxdur. Amma bir qadın obrazı olaraq o iş saatı ki bitir, işin olmayan günlər ki olur, təklik doğrudan da adamı sıxır. Sənin ehtiyacın olduğu bir vaxtda zəng eləyəndə ki, məsələn, Aytəkin, Günay, görüşmək istəyirəm deyəcək, Nigar, valla yoldaşımla çıxmışam, ya uşaqlarla arasında çıxmışam. İstər-istəməz insanın içində bir kövrəklik yaranır. Bax, o sıxıcıdır. O məni sıxır, bir tək sıxan odur məni. Əməkdar artist şəxsi həyatında baş verən hadisələrdən sonra depressiya yaşadığını dilə gətirdi. Çox böyük bir depressiyaları yaşayırdım, əhvalım olmurdu. Yalnız televiziya qarşısında, cəmaat qarşısında gülürdüm. Çünki müsbət enerji ötürməyi heç sevməyən bir adamım, xoşlamıram. Yəni bu dərd, bu fikir, bu əziyyət mənimdirsə, o məndə qalmalıdır. Mənim haqqım yoxdur ki, kiməsə ağır avranı yüklüyüm, kiməsə dərdimi, sərimi yüklüyüm. İstəməmişəm kimisə incidim. Özüm-özümə həm sual vermişəm, həm cavab vermişəm. Ona alışmış bir insanım. Yəni, heç kim də onu heç vaxt hiss eləməyib. Bir, mən bilmişəm ki, o əziyyət, o depressiya vaxtlarında mən nələr çəkmişəm. Həyatında yaşadığı böyük istirabları Nigar övladlığa götürdüyü qızına olan sevgisi ilə unutmağı bacarıb. Qızım gələndən sonra bunu artıq hər yerdə deyirəm ki, çox pozitiv olmuşam. Yəni, istəsəm belə, məsələn, o təklik ki, sıxır adamı, istəsəm belə nə kövrələ bilirəm, nə ağlaya bilirəm. Elə evə gedirəm, onun gülüşünü görür, mən görəndə belə utanı-utanı gülür, qucağıma gəlir, sevinir. O mənim üçün hər şeydir, yəni dünyadır, yəni onu heç nə əvəz eləyə bilməz. Şabanova deyir ki, hər bir qadın kimi mənim də sevgiyə, ailəyə ehtiyacım var. Həmişə ehtiyacı var. Zaman keçdikcə, yaş ötdükcə bunun fərqinə varırsan. Elə bir yaş müddəti, o yaş artıq öz sözün deyir ki, elə bir vəziyyət gəlir çıxır ki, artıq səndən asılı olmur da, yəni eləyə biləcəklərin bura qədər olur. İstəyirsən ki, daha nəsə eləyəsən, daha güclü olasan, nə qədər güclü olursan ol, tək başına o baş vermir. Yəni, mümkün deyil, görürsən ki, artıq yox. Həyatın əsil gücünə ehtiyacım var. Əməkdar artist hal-hazırda şəxsi həyatında Ağ adlı şahzadənin olmadığını bildirdi. Tam səmimi deyirəm ki, bilmirəm. Çünki hələ elə bir obraz belə yoxdur gözümdə. Nigar Şabanova ikinci dəfə ailə həyatı qurmaq istəsə də, bəzi məsələlərdə ehtiyat etdiyini gizlətmədi. Narsız zaman elə gəlib ki, sonsuza dək sözünü adam dilinə gətirə bilmir. Ehtiyat edirəm, çünki heç bir şey əbədi deyil zatən. Artıq bu ailə həyatına da yansımağa başlayıb. Bir ömür deməyə çəkinirəm, amma çox istəyərəm ki, yəni, artıq həyatımın ikinci baharı bir ömürlük olsun. Ehtiyat edirəm. İnam, güvən itib, qorxuram addım atmağa, ya yarıda qalarsa, ya sözünün ağası olmazsa, ya bu günləri xoş görünür, sabah artıq o qapıdan içəri girdiyimdən sonra o mənim gördüyüm obraz dəyişilərsə, çünki onu yaşamışam deyə qorxuram ki, ikinci dəfədir mən artıq qapıdan addımımı içəri ataramsa, o obraz dəyişiləcək. O dərəcədə o qorxu var içimdə, bəlkə də onun üçün hələ də icazə vermirəm, yaxın gəlsinlər. Xanəndə çoxsaylı sevgi etirafı aldığını da etiraf etdi. Amma biləm ki, yaxın gəlmək istəyənlər çoxdur.